Muxtar Respublikada sağlamlıq imkanları məhdud uşaqların cəmiyyətə inteqrasiyası bu məqsədlə də onların təhsil hüququnun təmin olunması hər zaman diqqət mərkəzində saxlanılır. Bu istiqamətə yata keçirilən tədbirlərin davamı olaraq elə bugün daha bir hərəkət qabiliyyəti məhdud uşaq distant tədrisə cəlb olunub, bu barədə süjetimizi təqdim edək. Tədrisin ənənəvi forması ilə yanaşı distant dərslərin də təşkili uşaqların keyfiyyətli təhsil alması üçün çoxşaxəli fəaliyyətin həyata keçirilməsi deməkdir. Bu fəaliyyət uşaqların tədris prosesində müasir texnoloji yeniliklərdən faydalanması üçün geniş şərait yaradır. Müxtəlif fiziki və əqli xüsusiyyətlərə malik məhdud fiziki imkanlı uşaqlar üçün distant dərslərin təşkil edilməsinin isə əhəmiyyəti daha böyükdür. Bütün bunlar əsas götürülərək 2021-2025-ci illərdə Naso Muxtar Respublikasında sağlamlıq imkanları məhdud uşaqların təhsili və reabilitasiyası üzrə dövlət proqramı təsdiq edilib. Proqramda bu kateqoriyadan olan uşaqların distant dərslərə cəlb edilməsini nəzərdə tutan tapşırıqlar müəyyən olunub. Bu tapşırıqların icrası istiqamətində müvafiq dövlət qurumları tərəfindən hərəkət qabiliyyəti məhdud olan uşaqların distant tədrisə cəlbi davam etdirilir. Bugün Naxçıvan şəhərindən daha bir sağlamlıq imkanları məhdud uşaq Rıza İsmayılov distant tədrisə cəlb edilib. Rıza İsmayılov zəruri dərs ləvazimatları, tədris vəsaitləri, məktəbli geyimi ilə təmin olunub. Ona tədris prosesinin gedişinə uyğun müvafiq təlimatlar verilib. Qeyd edək ki, Muxtar Respublikada hazırda bu qəbildən olan 13 uşaq distant təhsilə cəlb edilib. Uşaqların hər biri lazımi zəruri dərs ləvazimatları və tədris vəsaitləri ilə təmin olunublar. Dərslər məhdud fiziki imkanlılar üçün Naxçıvan Regional İnformasiya Mərkəzinin nəzdində fəaliyyət göstərən distant tədris mərkəzinin müəllimləri tərəfindən keçirilir. Müasir texnologiyalarla təchiz olunan mərkəzdə hərəkət qabiliyyəti ilə yanaşı, eşitmə və danışma məhdudiyyəti olan uşaqlar üçün də distant dərslər keçirilir. Mədinə Rəhimli, Elnura Tahir, Şahin Əliyev, Xəbərlər.